25-ci tur arxada qaldı. Son çempion Qarabağ xal itirdi. Lider Sabah önəmli qələbə ilə xal fərqini artırdı. Neftçinin vacib qələbəsi oldu. Avrokuboklar şansını bir xeyli artırmış oldu. Karvan Yevlax məğlubiyyətlə liqada qalmaq məsələsini demək olar ki, daha da dərinə salmış oldu, düyünə salmış oldu. Kəpəzin vacib qələbəsi oldu son çempion üzərində. Yəni ümumi danışacaqlarımız çox şeylər var, amma tura, həftəyə damğasını vuran hadisə Ələliyevin Yevlaxda Kəpəz Qarabağ oyununda vermədiyi penalti oldu. Vermədiyi. Bəli, vermədiyi. Bir mənalı şəkildə vermədiyi deyirəm. Yəni açıq-aşkar penalti idi, verilmədi. Elə Kəpəz Qarabağ oyunundan başlayaq. Ümumi bir oyunun mənzərəsini və təbii ki, həmin epizodla da bağlı fikirlərim mənim üçün maraqlıdır. Sənin o penalti ilə bağlı verdiyin suala mən fikir bildirməyəcəm. Nəyə görə bildirməyəcəyimi açıqlamayacağam. Amma onu deyim ki, belə deyək də, elə susmaq razılıq əlamətidir də. Yəni, əslində susmuram. Sadəcə nə demək istəyirəm? Burada hakimlərin var danışıqları oldu. Yəni, onun mətbuata paylaşıldı federasiya tərəfindən. Yəni, sözün açığı hərdən birdən elə olur ki, sən gördüyün qədər epizodu dəyərləndirməyə çalışırsan, amma hakimlər tərəfindən son qaydalarda dəyişikliklər olub, belə olub, elə olub, yəni onlar öz arqumentlərini bildirirlər və belə deyək də, qərarın düzgün olduğunu vurğulayırlar. Ona görə mən bir söz demək istəmirəm bu barədə. Mən açıq, net, əslində bizim Sport Info TV-də icma yayımlanıb, orada da fikirlərimi bildirmişəm. Burada penaltidən başqa heç bir... Yox, mənim də fikrim penaltidir. O barədə heç bir şey deyə bilmərəm. Ümumiyyətlə, vara getməyə ehtiyac yox idi, hakim olmağa ehtiyac yox idi, bəlkə də heç iki gözün var olmasına ehtiyac yox idi. O dərəcədə aydın, şəffaf penaltidir, hakimlər üzərindən keçdi.